təbibi tibb işçiləri üçün maarifləndirmə tədbirlərini Ramin Bayramlının təsisçisi və sədr müavini olduğu Azərbaycan Klinik Laboratoriya Mütəxəssisləri İctimai Birliyi həyata keçirir. Yeni Avazqon xəbər verir ki, bu iddia Meydan TV-də dərc olunmuş araşdırma yazıda qeyd olunub. Həmçinin bildirilir ki, sözü gedən İctimai Birliyi məsul katibi, tibb üzrə fəlsəfə doktoru Yavər Hacısoy həm də hazırda Azərbaycanda COVID-19-u aşkara çıxaran testlərin aparıldığı İnci Laboratoriyaları MMC-nin qanuni təmsilçisidir. Yazıda İnci Laboratoriyaları MMC akkreditasiya üçün müraciət etmədiyi halda təbib tərəfindən test aparması üçün sifariş verildiyi də iddia olunur. Sözü gedən iddialarla bağlı təbibə müraciət etdik. Qurumun mətbuat katibi Rəvanə Əliyeva isə Yeni Avazqamın sorğusuna yazılı şəkildə belə cavab verdi. İstənilən insan məmur olmadan müəyyən işlə məşğul ola bilər. Əliyeva həmçinin özəl klinika və laboratoriyaların koronavirus testlərinin qiymətini özlərinin müəyyənləşdirdiyini bildirdi.